Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Füzuli uşaqlarına salam olsun. Azərbaycanın Qarabağ ərazisində müvəqqəti xidmət aparan Rusiya sülh məramlıları ilə bağlı yayılan video sosial şəbəkənin Ermənistan segmentində böyük rezonans doğurub. Hər zaman sülh məramlıları yerə göyə sığdırmayan ermənilər bu dəfə həmin obrazı özlərinin tənqid obyektinə çeviriblər. Belə ki, yayılan kadrlarda Azərbaycan hərbiçisinin sülh məramlı kontingentin üzvü ilə səmimi söhbəti yer alıb. Rusiya sülh məramlısı hərbiçimizlə söhbətində onun Qarabağ Azərbaycandır sözlərini təkrar edir. Həmçinin Rusiyalı hərbiçi Füzuli uşaqlarına salam olsun ifadəsini də səsləndirir. Ən maraqlısı isə 15 saniyəlik kadrların sonunda Rusiyalı hərbiçinin də bozqurt işarəsini öyrənməsi və göstərməsi olub. Füzuli, Füzuli uşaqlarına salam olsun. Bozqurt. Davay bura. Bildiyimiz kimi, bozqurt işarəsi ermənilərin ən çox qorxduğu, həm də sevmədiyi simvol hesab olunur. Bu işarə onlarda həm də türk xalqlarına olan nifrət kimi assosiasiya olunur. Məhz buna görə də sosial şəbəkənin erməni segmentində sözü gedən kadrlar erməniləri kəskin qəzəbləndirib. Sülh məramlıların onların şərəfinə badə qaldırmalarına öyrəşmiş ermənilər Rusiyalı hərbiçinin Azərbaycanlıya qarşı nümayiş etdirdiyi səmimiyyəti isə heç cür həzm edə bilməyiblər.